bu suyla. Əliz yuma olmur. Xəstəxana, iki məktəb, bir sahili, iki sahili, bir də baxca. Hamısı susuzdur. Bundan istifadə edir. Bu, gələcəyimiz bundan qurulacaq bizim. Devlətimiz orada, hökumətimiz deyir ki, mən hamının qarantiyam. Qarantı səbəb, bugünkü gündə biz yaşamaq istəmirik. Başqa ölkənin vətəndaşıyıq. Deyə bax, sudan ötürü zulüm çəkirik. 2 kilometr, 3 kilometr yol gedirik. Nə arıq bir, hara eləyək, dəyək, dərdimizi, sərimizi. İki kilometrdən gəlib, oradan aparırıq. Paçoqlarda su gətiririk. Paltarı yuyuruq, ağaç kimi olur. Bədənimiz alergiya verir o su ilə yuyulmaq, kaçalka suyu ilə. Bax, bu su ilə nətər bunlar dolandırın, bunlar məhv olurlar. Bu sudan içəndə ölürlər, qırılırlar. Ağaçlarımız quruyur. On min əhalisi var. İki dənə artisanı var cəmi. O da ki, ucarılının cəmalı suya gəlirdi. Heç hədə su yoxdur. Başlayamız var idi. Orada turbalar, kəsilər apardılar. Şikayət elədik, gəldilər, dedilərlər ki, bərpa edəcəklər. Suyu qoşacaq. Mart ayına söz vermişlərdi, bu ildə çıxdı. 13 ildir ki, biz susuzuq. Kim kəsib aparır, nə dər kəsib aparır. Polisə şikayət edəndən sonra gətdilər ora yalanla. Balaca politerin turbanı qoydular, dedilər calıyacaq. O calıyacaqla getdilər, sonra kuratorlar gəlmişdi. Getdi icraya. İcra dedi ki, özüm də olsa calatdırırım. Sonra Əvəz müəllim dedi ki, mən calatdırırım. Calatdırmadı. Sonra su idarəmiz var bizim. Adı yadımdan çıxıb Göçərənin su idarəsinin müdürü. Dedi ki, ora mən su verməyəcəm Çərəkiyə. Niyə qardaş, Çərəkiyənin düşmansan? Dedi o Çərəkiyə su da yeri İcra nümayəndəmiz, bizim bu təzə qoyulan, Niman müəllim, arayış verib ki, suyumuz var. Hansı ki, onun heç nədən xəbəri yoxdur, iki dənə hərbi dalbadal deyə bilmir.